Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Yeni 4 otaqlı paket kupçalı ipotekaya yararlı həyət evimiz satışa çıxarıldı. Həyətinə ən azı bir 2 maşın daxil olur. Əziz izləyicilər, darvazanın üstünün qoruyucusuna kimi hamısı vurulubdur. 4 otaq daxili kreditlə və ya nəqd olaraq satışa çıxarılır. Nəqd qiyməti 125 min manatdır. Yerləşmə yerində deyəcəm, elə bir gözəl yerdə yerləşir ki, burada hər dəqiqə ev satışa çıxmır. Nəqd qiyməti 125 min manat, kreditlə 140 min manata. İlkin ödəniş 70 min, aylıq 1400 manata sahib ola bilərsiniz. Hər kəs yararlana bilər. Deməli, iş yerinə arayişə, zaminə ehtiyac yoxdur. Şəxs olaraq dövlət, vətəndaş dövlət işçisi olmaya bilər, ümumiyyətlə işləməyə bilər. Əsas odur ki, ilkin ödənişi ödəyə bilsin. Qanuni şəkildə asan xidmətdə və ya notarial qaydada müqavilə bağlanacaq, bir aydan sonra aylıq ödənişə başlanacaq. Müqavilə bağlanandan sonra həmən gündə köçüb evində yaşaya bilər. Əziz izləyicilər, təmir gedir hazırda. 4 otaqlı 120 kvadratdır. Nəqd 125 minə, kreditlə 140 min manata. İlkin 70 min, aylıq 1400 min manata, 1400 manata satışa çıxarılır. Sayğacların üçü də qoyulub əziz izləyicilər, qoşa kubiklə inşa olunub. İstilik sistemi də kombidir. Gördüyünüz kimi aparat burada qoyulacaq. Kürsülüdür. Bir 4 daş kürsülüdür əziz izləyicilər. Hazırda təmir gedir. Az işləri qalıb. Neçə günlük işi qalar usta? Bir 10-15 gün işi qalıb. Hə, bu hissə deməli qonaq otağıdır. Bu hissə qonaq otağıdır. Təmir tam təmirli təhvil veriləcək. Bir 15 günlük işi qalıbdır əziz izləyicilər. Divarlar divar kağızı, yer laminat olacaqdır. Sayğacların üçü də, torpağın da, evin də kupçası var. Birinci mərtəbədə qonaq otağı, hamam otağı. Hər mərtəbədə hamam tualeti var. Burada mətbəx hissəsidir. Mətbəx hissəsidir. Qalxaq deməli ikinci mərtəbəni də sizə göstərək. Evin də, torpağın da kupçası var. Evə qeydiyyata düşə bilərsiniz. İpotekaya da yararlıdır. Daxili kreditlə də verilir əziz izləyicilər. Kimisə əlində bir 70 min varsa, məsələn, belə ev almaq istəyirsə, fürsətdir. Burada bir yataq otağımızdır. Balkona çıxış hissəsidir bu hissə. İkinci yataq otağı. Bura üçüncü yataq otağıdır. Və burada ikinci mərtəbənin hamam otağı. Nömrəmiz WhatsApp zəng eyni nömrədir əziz izləyicilər. Səhifədən götürüb baxa bilərsiniz, zəng vura bilərsiniz. Deməli, maraqlana bilərsiniz. Xahiş olunur, real alıcılar narahat eləsin. Allah hər kəsin inşallah ruzusunu, çörəyini versin. Makrellə narahat eləməsin, xahiş olunur. Ümumi qiymət nəqd 125 min manatdır, kreditlə 140 min manata. İlkin 70 min, ayda 1400 manat. Satışda başqa evlərimiz də var, nəqd və kreditlə təmirli və təmirsiz satılası əmlakınız varsa müraciət eləyə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Yerləşmə yerində demədim, yerləşmə yeri bağçalı evlərdir, əziz izləyicilər. 3 mərtəbələr yeni Qurtuluş 5 nömrəli məktəbə yaxın ərazidə yerləşir əziz izləyicilər. Çox gözəl yerdədir. Yerləşimi də torpağın sotu ən azı burada 30, 35, 40 min manatdır. Sağ olun, Allah sizləri qorusun.